Salam aleyküm hanım. Aleyküm eselam. Ünvanlı sosyaldan gelmişim. Hoş gelipsin. Demeli kesen defa gelmişti, imtina olmuştu. Bəli. İzazı versiniz yoxluyaq. Yoxluyum. Aa maşallah, deyəsən təzə bir teatr almışsın hanım. Hə, təzə almışam, biri yandı, ikinci İşləyir? İşləyir, bəli. Ay maşallah, ay maşallah, qəşək işləyir, qəşək. Deməli xanım, viltirator işləyir. Bu nədir ay xanım, bu nədir saxlayırsınız? Onu bala, nəvəm saxlayır. Bəs bunu necə yedizdirsiniz, hardan gətirirsiniz? Burada kətdən zaten göndərirlər mənə. Aha. Hə, onunla saxlayır. Qohum əqrəbə. Yox, qohum əqrəbə. Bəs mən keçən dəfə gələndə xanım, burada heç nə yox idi. Deməli siz bunu gizlətmisiniz? Təzə salıb, təzə gətirib nəvəm onu saxlayır, həvəsi var ona görə. Yaxşı ay xanım, bu quşların yemlərin başa düşdüm, kətdən göndərirlər. Bu nədir? Bu boyda ev tikibsiz. Bunun yemi hardan gəlir? Müəllim, bunu mənə xalq köməkləyir. Xalq köməkləyir? Bəli, evim uçur, həqiqətən. Bunu mənə xalq köməkləyir. Onun xalqın köməyinə mən bu evi tikirəm. Yəni bu boyda evi? Hə, hə, xalqımın köməyinə. Allah canların salamat eləsin. Sağ olsun belə xalq. Bəli, bəli. Bizim yoxlamadığımız çox şeylər qalmışdı burada. İcazə versiniz otağa keçək. Olar, olar. Gəlin xanım, görək içəridə nə var. Bu nədir ay xanım? Çörəyi də bir gün bişirmişəm. Oya, bu nədir? Bu qədər çörək olar. Burada nə var? Paltar deməli. Hamısı da maşallah olsun. Bir dəqiqə xanım, baxam. Ay, keçən dəfə burada bir dənə yumurta vardı. Bu nədir? Yağ, üzüm. Xaldın içində hər şey var. Qoy bir dənə müəllimlə əlaqə saxlayım. Axşamın xeyir ay müəllim. Ay müəllim, qurban olum, sən məni hara göndərmisən? Müəllim, xəbər vermə, başı ödünərəm. Müəllim, kasıbçılıqdır, qurban olum sənə. Müəllim, xəbər vermə, zanur rəhmə dəysin. Allah sənin köməyin olsun, zanur salamat elə. Ay müəllim, heç nə, heç nə, qurban olum. Bunlarda hər şey qaydasındadır, həqiqətən də kasıbdılar, acından ölürlər müəllim. İndi sən nə göstəriş versən, bunlarla nə edək biz? Oldu müəllim, qurban olum, oldu başıma dönərəm. Oldu, oldu, çox sağ ol, çox sağ ol. Deməli xanım, müəllimin göstərişi ilə sizin ünvanlı sosial yardımınız həll edildi. Çox mən sizi təbrik edirəm. Çox sağ olun, ay müəllim. Çox sağ olun. Bu ayın 26-sından gedib öz ünvanlı sosial yardımınızı çıxarda bilərsiniz. Allah, sənə çox şükür, ay Allah. Mənə bax, ay xanım. Hər şey qaydasındadır. Aa, yəni hər şeydə yoxlamışam. Yaxşı. Oldu. Təbrik edirəm. Allah amanda. Sağ olun. Allah köməyin olsun. Çox sağ ol. Allah sənə şükür Allah. Otduğum yerdə kartı əlimə verdilər. Min şükür sənə ay Allah. Qurban olum sənə. Gedim qonşularıma deyim, sevindirim qonşularımı.